Salam dostlar, hoş gördük hər birinizi. Bisküvit xəmiri hazırlayırıq. Пакетка портматоза. Ben balığı çek. Yersin belki yemişim, yersin yumuşak ki.
sa kërmëtërë. Ne, bir mənə bax görüm, üzümə bax görüm, yatırsan deyəsən, mətər çıxır. Torta da var. Mətər deyəm, hər baş doğusun. Bir qrup onu verir. Sağ ol, üstünden tut, tez kokteyler ve tepemi sağlam. Var bir tane özüm. Çok kara kırmızıdan bıraktım. Ne kaşığı atasın? Geleceğiz. Perpas perpas. Thank you.
38. Veririm cesim çaz. Bunu içersen de şey içersin ben lazım kızmama. Bunu içersen de bağrı yatacaksın. Bağrı. Zorla bağrı ha. Neyse. Yani bir. Özün bağrı yatacak ha. Ne geldin mi ne? Evet. Beni bağırsın. Başının derdi var. Başı hastalık. Ben köne divarlar da oturması. Saslanma. Biraz da öyle bir adet kerpetin gayetse kusası kaldı. Şuraya. Bu sorunun boş bir şey var. Altyazı M.K.
söyleyeyim. Bizden dost koşsun. Yerin diye mermi yapamıyorsun. Ama diyor ki çorkasını. Kuşlar yazdılar ki o kızın çorkası değil gözden gelir. Onun çorkasını tamam. Ne başka? Ha? Rutinə getdi. Necə? Ayağın altında gün var idi. Yox. Amca bu. Yox sən bucaq gəlirsən. Niyə? Ay, burası üstdədir. Ya, bunu yani, buraxın. Düzmü? Yox, bəs ki. Bir haftan durup burada. Balık yoktu elbet. Biliyorum. Ya boş da. Balık olanda bir nema yatarsın. Ne oldu? Gün dersinizde ne kesmişsiniz? Fizika. Fizikadan molekülden çeşitliği. Riyaziyat çeşitliği. Dersler çeşitliği. Müellim razıydı mı? Gideceğim müəllim yanına görüm. Həqiqətən yaxşı oxursan. Gəl. Bugün elə dərsin fizikadır. Ayrımız dərslərini var. Azərbaycan dili. Biz de idman idi. İdmanda da futbol. Zəhra hanım mı? Gətir. Tezden kalkıp derse hani ben de çelen biliyorum. Senin başkanım. Konfetine birini içtim. Sonra. Tamam, senin başkanım. Sen. Ne oldu? Ne oldu? Ne oldu? Bu vaxtı kanalda görmüşdüm şey var, şişat orta bir şey. Şişat orta. Görmüşsün ama o vaxtı. Bizim Güney demiş ki, bizim bir kanalımızda bir video var, şişat orta pişirmişti bir defa. Yani bizim
milli ordumuz, yiğit əskərlərimiz qalib gələn günü, Şuşanın alınması günü Şuşa tortu bişirmişdik, Şuşa qalası. Demək olar ki, bir il yoxdur da. Hə, bir il yoxdur üstündən. Onu da buradan iButton-dan basıb keçə bilərsiniz. Yəni burada çıxacaq deyim, arası buralarda olmalı. Oradan basıb keçə bilərsiniz və o videoya baxa bilərsiniz. Bunu bir izləyəcəyimiz. Bizim yaddaşımıza sardık ki, onun içini mavi rengine koydum. Değerli dostlar, bugünlerim küçük de olsa İçeri Şəhərin yaratmışıq burada. Bu indiki qız qalasını yox, əvvəlki qız qalasını. Əvvəllər bilirsiniz ki, köhnə Bakı deyirlər də, o vaxtlarda dəniz düz qız qalasının yanında olub, amma tədricən quruyub yeni başağı. Bu uçuq qız qalamızdır. Əvvəlki köhnə qız qalasını təsvir eləmişik. Bax, bu yiyilən buradakı hamamı idi, məşrubatın hamamı deyirlər. Bu isə hamam idi, dostlar, bax, burada da böyük... Bir çox istəyən yerləşdirə bilmədi ora. Böyük, nə qədər yerləşdirə bildik, bazara bildiksə, bax, bu məşrubatdır. Bakının o qalası, qalası. O vaxtı faytonda, adətən köhnə kişilər faytonda gəzirdi. Bu qız qalasının asarıdır. Yox, bu İçəri Şəhərin asarıdır. Nə dərəcədə bəyənirsiniz, bilmirəm, dostlar. İnşallah ki, xoşunuza gələr.